ruzi bərəkət, həmrəylik, dostluq, qardaşlıq, sevgi və mərhəmət ayı hesab olunan Ramazan ayı cəmiyyətimizdə həmrəyliyin və dinin mənəvi birliyin möhkəmlənməsinə xidmət edən mübarək bayramdır. Ramazan günlərində iftar süfrəsinin təşkil edilməsi cəmiyyətimizin vahidliyinin ümumi amallar naminə ölkəmizdə dövlətlə din arasında sıx birliyin bariz nümunəsidir. Bu məqsədlə Goranboy rayonunda rayon icra hakimiyyətinin təşkilatçılığı və Milli Məclisin deputatı Anar Məmmədovun dəstəyi ilə iftar süfrəsi təşkil edilmişdir. İftar süfrəsində Qurani Kərimdən ayələr oxunmuş, Ramazan ayının fəzilətləri barədə söhbət açılmış, xalqımızın və dövlətimizin firavanlığı, əmin amanlığı üçün dualar edilmişdir. İftar süfrəsində rayon icra hakimiyyətinin rəhbər şəxsləri, Milli Məclisin deputatı, din xadimləri, şəhid ailələri, qazilər və digər şəxslər iştirak etmişlər. Kür İnternet Televiziyası, Goranboy.